Böyük bülbülün haqqında çox şeirlər yazılıb. O şeirlərin müəllifləri arasında xeyli məşhur, xeyli güclü şairlərimiz də var. Çoxlarınızın şair kimi yaxından tanımadığı, ədəbiyyatımızda o qədər də məşhur olmayan imzalarda. Həmin şeirlərin hamısını oxumuşam və bircəsini də bülbülün əsl böyüklüyünə tam yaraşan görməmişəm və buna təəccüblənməmişəm. Hətta ən qüdrətli şairlərin də bülbül möcüzəsini sözlə ifadə etməkdəki gücsüzlüyü anlaşılandı. Bülbül səsinin sehri o qədər möhtəşəmdir ki, onu layiq olduğu ülviyyəti ilə vəsf edə bilmək üçün gərək o səs qədər qüdrətli qələmin sözün ola. Amma nə eləməli ki, səs, musiqi həmişə qələmdən də, sözdən də güclüdür. Hər halda o şeirlərin içərisində bülbülə məhəbbətlə ən dolu olanların bir neçəsi Süleyman Rüstəmin qələmindən çıxanlardır. Süleyman Rüstəm həmin şeirlərin ən təsirlilərindən birini dahi sənətkarla ayrılıq günlərində yazmışdı. 1961-ci ilin sentyabrında. Bülbül, bilir aləm ki, vətən, yurt çəmənindir. Bağlardakı güllər də, çiçəklər də sənindir. Biz vəcdə gələrdik o gözəl mahnılarından, sən müjdə verərdin elə sənət baharından. Gəncdin, hələ qəlbinlə, könül nəğmələrində, bir dost kimi hər vaxt sevinərdik zəfərinlə. Kim can verəcək, söylə görək, sənsizə sənsiz, bir an belə sən olmadın ömründə vətənsiz. İlk gündən əziz dost, ey qəlbi təmiz dost, xalqın, vətənin eşqini öz qəlbinə yazdın. Hörmət də sənindir, şöhrət də sənindir. Bülbül nəfəsində bir sel gücü vardı, nəğməndə, səsində bir el gücü vardı. Gəzdin bu vətən mülkünü, hər yerdə göründün. Bülbül kimi nitqin də şirindən də şirindin. Min bəhrə verərdin bizə öz səhnə bağından, bir an belə düşməzdi təbəssüm dodağından. Oldun vətənin üçün əziz övlad, heyhat, yenə heyhat. Getdin niyə dostum belə erkən aramızdan? Var oldu ürəklərdə yerin ey böyük insan. Getdinsə də yurdunda sənin qol budağın var. Eşqinlə saraylarda yanan çılçırağın var. Ey mahnıların şairi, ey hər sözü göyçək, torpaq ananın qoynuna girsən də oğul tək, hər an səni xatırlayacaq məncə könüllər, haqqında sənin söyləyəcək şanlı nəsillər. El üçün uzun illər yenə bülbül kimi ötdün, bülbül kimi gəldin, yenə bülbül kimi getdin. Uca dağlar, əcəb gözəldir bu şən çağlar.